Mən artıq 90 gündür ki, 3 aydır acılıq aksiyasını davam edən jurnalist Sadıqov Əfqanın qardaşıyam. Mən Əfqanla bağlı danışmaq istəyirəm. Sadıqov Əfqanın bir neçə dəfə apellyasiya məhkəməsi təxirə salınıb və 21-də yenə təxirə salınıb. Biz getdik Əfqanın yanına, danışdıq Əfqanla, anamla gedib Əfqanla danışdıq. Əfqan həmin günü axşam Əfqanda sayğılamalar başlayıb. Öz-özünə danışırmış, sayalamalara başlayıb və komaya girib. Deməli, Əfqanı dərhal reanimasiya şöbəsinə keçiriblər və orada ona müalicələr başlayıb, burnundan şlang yer edilib mədəsinə və vitaminlər köçürülüb, bütün vitamin qrupları köçürülüb, sistemlər qoşulub, Əfqanı ayıldıblar. Əfqanı ayıldıblar, amma Əfqanın vəziyyəti çox pisdir. Əfqanın burnunda şlang vardı. Bugün yanında oldu. Əfqanın burnunda şlang vardı. Soruşdum, bu nə şlangdır? Bir şlangı burnuma tikiblər ki, sabit qalsın. Çünki onu bir neçə dəfə, gündə 3 dəfə burnuma salıb çıxardırdılar ki, oradan su ötürməsi mədəmə. Artıq yeri dözülməz ağrırdı deyə mən razılaşdım. İçəridə mədəmdə saxlasınlar şlangı burnunda və tikdilər. Deməli, Əfqan davam edir, yenə də arzudur, davam edəcək. Əfqan öləndir, ya öləcəm, ya azadlığa çıxacam. Əvvələt bərpa olunsun. Əfqan ölənə qədər də olsa davam edəcək acılığın. Əgər bu dəfə də təxirə salınsa məhkəmədə, deməli artıq Əfqanın... Prezident İlham Əliyevə, Mehriban Əliyevə müraciət elədim ki, xahiş edirəm sizdən dönə-dönə, mənim oğluma Şərif Sumqayıt İcra Hakimiyyəti 7 il iş verib. Mənim də oğlum bu haqsızlığa dözməyib, azlıq aksiyası keçirib 3 aydır. Bütün orqanları işləmir, pis vəziyyətləri. Yanvarın 21-də apellyasiya məhkəməsi olacaq idi. Bu müraciətin üstünə yenə də apellyasiya məhkəməsini təxirə saldılar. Oğlum komaya düşüb, komaya düşdü. Onu komadan çıxartdılar, özündə olmayıb, burnuna şlak salırlar mədəsinə, vitamin yer ediblər, nayırlar, oğlum komadan ayrılıb. Oğlumun burnuna, oğlum o qədər əziyyət çəkir ki, burnuna şlakı tikiblər. Şlakla güzəmə verirlər də, bu lyonların vitaminə zatlar. Xahiş edirəm, yenə deyirəm, Mehriban Əliyeva, İlham Əliyeva, bu ölkənin prezidentidirlər, böyüqüdürlər. Bu haqsızlığa niyə belə səssiz qalırlar? Mənim oğlumun yanvar ayının 28-də yenə apellyasiya məhkəməsidir. Bu apellyasiya məhkəməsindən xahiş edirəm prezidentlərdən, mənim bu oğlumun apellyasiya məhkəməsində biganə qalmasınlar. Ədalətli məhkəmə istəyirəm, ədalətlə baxsınlar. Mənim oğlum bəraət alıb, azadlığa çıxsın. Mənim oğlumun heç bir günahı yoxdur. Oğlumun şərriyib, tutdururlar, 7 iş verirlər. Yenə təkrar edirəm. Oğlum komadaydı, komadan çıxıb. İndi vəziyyətə çox ağırdır. Burnunda şlanqla mən görüşə getdim. Görüşə gedim, burnunda şlanqlar, tikimlər burnunda şlanqı. Mən Əfqanın necə qətiyyətli və iradəli olduğunu bilirəm. Əfqan azlığı dayandırmayacaq, ölənə qədər də olsa davam edəcək. Əgər Əfqan ölsə, deməli, bu dünyada yeganə və ilk dəfə olan bir hadisədir ki, aclıq aksiyası keçirilən jurnalist aclıqdan ölür. Bu da Azərbaycanda baş verəcək.